2022 yılın may ayında itkin düşmüş Abşeron rayon sakini 1965 yıl təvəllüdlü Bahar Məmmədovanın qəsdən öldürülməsi müəyyən edilib. Azərbaycan Diyas xəbər verir ki, bu barədə Baş Prokurorluq və Daxili İşlər Nazirliyinin birgə məlumatında qeyd olunub. Belə ki, Bahar Məmmədovanın 2022 yıl mayında itkin düşməsi faktı üzrə Abşeron rayon prokurorluğunda və Abşeron rayon polis idarəsi əməkdaşlarının keçirdiyi çoxsaylı istintaq və əməliyyat axtarış tədbirləri nəticəsində onun Masazır qəsəbəsində birlikdə yaşadığı evdə tanışı 1969-cu il təvəllüdlü Könül Baxşəliyev tərəfindən qısqancılıq zəminində boğularaq qəsdən öldürülməsi, daha sonra isə həmin evin həyətində basdırılmasına əsaslı şübhələr müəyyən edilib. Bahar Məmmədovanın meyitinin basdırıldığı yer Könül Baxşəliyevin istintaqa verdiyi ifadə əsasında müəyyən olunaraq ekspert və prokuror kriminalistinin iştirakı ilə çıxarılıb. İş üzrə zərri ekspertizlar təyin olunmaqla intensiv istintaq əməliyyat tədbirləri davam etdirilir. Qeyd edək ki, Könül Baxşəliyev Abşeron rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə İstintaq edilən cinayət üzrə şübhəli şəxs qismində tutulub.